Dəyərli həmvətənlərim, sizə bir kadr göstərim. Qax rayonundan polis reisinin mabini və reisin şoförü bir ailəni öldürdü. Necə öldürdü, bilirsinizmi? Bilmirsiniz? Dəyərli həmvətənlərim, hər yerdə kəsin, hər yerdə videolarımızı paylaşın. Polis reisinin, baxın göstərirəm, bütün Azərbaycanda yayımlansa da hadisə gizlədilir. Hadisəni qabil açın. Maşın nə gündədir? Baxın. Maşın nə gündədir? Bu oğlanın adı nədir? Niyə belə oldu? Hamısını sizə çatdırıram. Təcili. Maşına baxın, gününə baxın. Deyəcəm indi nə oldu? Şofer tərəfdən özünü vurubdu, baxın. Necə vurubdu deyirəm sizə. Deyirəm sizə. Heç vaxtı belə məlumatı heç ardan alamayacaqsınız. Amma Qabil qardaşını sizə çatdırır. Bilirsiniz ki, mənim qaxtan ləzgirlərlə əlaqəm genişdir. Onlar necə deyərlər? Ləzgirlər yeznəmizdir. Qız vermişik, qız almışıq. Nədən də olmasın? Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Milli Sudan aldığım xəbər, təcili, elə oğlanın qohumlarından aldığım xəbər, hətta Kamaz şoförü bilmək də istəmirəm. Və reisin şoförü Yaşıl Parkın yanında, restoranda dadiba yeyib içiblər. Dadiba yeyib içiblər. Ayağı üstə dura bilməyiblər. Deyilənə görə də bir şey basıb çəkiblər. Amma şey bastığı barədə bilmirəm. Amma o restoranın sahiblərinlə də danışmışam. Dadiba yeyib içiblər. Ölümünə yeyib içiblər. Ayağı üstə dura bilmədiyi halda ayın 25-də başlayıblar yarış qurmağa. Deməli, polis reisinin şoförü reisin maşınından, reis mavini də öz xidmətidir, ya şəxsidir maşından başlayıblar yarış qurmağa İlisu yolunda. Deməli, bu yazıq Mahmud 27-28 yaşında oğlan körpəsini qoymuşdu anası cildə. Xəstə idi, zaten Bakıdan yeni gətirmişdi. Körpəsini qoymuşdu anası cildə və həyat yoldaşından gedirdi uşağını götürməyə. Və uşağı üçün qurban kəsməyi anasından danışmağa gedirdi. Qurban kəsməyi anasından danışmağa gedirdi və uşağını götürməyə gedirdi. Deməli, adam maşınla getdiyi yerdə görüb iki dənə maşın yol vermir, son sürətdən üstünə gəlir. Adam məcbur olur, tormuzu basmaq istəyir, zaten bir az da basır, görür daldan yekə kamaz belinə minir. Belə olanda ikisi də ölməmək üçün maşını çəkir qırağa, yəni iki dənə sürətdən belə maşın yarışa durub, biri reisin maşını şofer sürür, biri də reis mavininin mavini öz maşınınla, indi mavini də bilmirəm, mayordur, papakon, hər nəysə, və belə son sürətdən gəlirlər üstünə. Adam yoldan çəkilmək istəyir, görür ki tormuz verib çəkilsə mümkün deyil, o həyətlərə daha arasa girə mümkün deyil, kamaz belinə minir. Və bu çırpır özünü, indi bu da yəqin ki 180-100 sürətdən gedir, bəlkə də 70, özünü ağzı aşağı gedir, qoz ağacına çırpır özünü. Və nəticədə cavan oğlan dərhal yerindəcə, kasıb oğlan, cavan oğlan, yəni maşını da gördünüz, köhnən oluşdu, nədir, onu yaptı. Nə cavan oğlan yerindəcə dünyasını dəyişir və xanımının da müxtəlif orqanlarını çıxardıblar, hələ həyatda qalacaq, qalmayacaq. Deməli, bu bir şübhəlidir. Bu şübhəlidir. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, görürsünüz, qurban da xilas eləmədi. Qurban kəsmək üçün məsləhətə gedirlər. Harada kəsək, necə kəsək, hansı heyvan alaq kəsək. Dəyərli vətənlərim, və bütün o yolda olan kameralar gecə ilə hadisə olan kimi Qax rayon polis reisinin göstərişindən bütün o yollarda kameralar olurdu. O sürətdən keçmək, zadı, o yarış qurmağı göstərir. Hamısı kameralar silinir gecə ilə. Və sabahdan yenidən bir gün kamera işləməyib deyə, işləməyibmiş kimi sabahdan işləyir. Və polislər də baxmır buna, əzizim vətənlərim. Heç xəstəyə də, necə deyərlər, o xəstəyə də istər dünyasını dəyişənə də yardımda bulunmurlar, o qədər, o da qalmışdı cinayətin, cinayətkar reis mavini və reisin şoförü cəzalansın. Dərhal və dərhal mən zaten bu hadisədən, bu hadisənin üzərinə necə düşüblər, necə düşəcəklər bundan xəbər tutacam. Dərhal və dərhal o yarış quranlar tapılmalıdır. Dərhal və dərhal görəvindən, vəzifəsindən çıxarılmalıdır. Dərhal və dərhal həbs edilməlidir. Dərhal və dərhal o yas yeri, o qalan orada zərər çəkənlərin də dəymiş ziyanı qismən də olsa ödənilməlidir. Çünki öləni diriltmək mümkün deyil ki, tam nə isə ödəyə.
Dərhal və dərhal bir iki gün vaxt qoyuram Vilayət Eyvazov. Yoxsa aləmi vuracağım bir-birinə. Ha, el eləməklə o zərər çəkən, o ölən uşaqların elə nəslini çıxardım aksiyaya. Ha, aksiyaya çıxardım. Ha, görgü şahidləri var. Ha, Kamaz şoförü deyir. Kamaz şoförü şəxsən mənlə bilirəm necə danışdı. Deyir oradan iki maşın yarış qururdu. Mənim altıma girməmək üçün bu özünü qozaq açına soxdu. Ona görə mən vilayətin arvad uşağına soxmayın ki, soxmamış, İlhamın arvad uşağına soxmamış, təcili tədbir görür. Təcili tədbir görür. Bütün Qax rayonu bilir, özünüzü biabr eləməyin, balaca rayonlardır, hamı bilir, xəbər hər yerə yayılıbdır, cinayətkarı görəvdən alın və cəzalandırın. Haqq, ədalət yerini tapmalıdır. Və salam.